Salam kanalıma xoş gəlmisiniz. Bugün sizlərlə hər kəsin sevdiyi qəlyanaltı olan, asanlıqla hazırlaya biləcəyiniz çox ləzzətli, sadə, ətli bilinçik resepti paylaşacağım. Əvvəlcə içliyini hazırlayıram. Bunun üçün bir orta boy soğanı xırda-xırda doğrayıram. Və 350-400 qram yağsız qıyma götürürəm. Əvvəlcədən qızdırdığım tavaya 2-3 yemək qaşığı duru yağ töküb soğanı və qıymanı əlavə edirəm. Soğanla əti yaxşı qarışdırıram, əti əzə-əzə xırdalayıram. Ət və soğan rəngini bir qədər dəyişib suyunu buraxacaq. İçliyə 1 çay qaşığı duz, pul biber, qara istiyot və sarı çök əlavə edirəm. Duzunu və ədviyyatları zövqünüzə görə təyin edə bilərsiniz. Hətta içliyə zirinc, göyərtilərdən şüyüd əlavə etmək olar. Artıq ət xırdalanıb, rəngini dəyişib, qapağını bağlayıb, ara bir qarışdıraraq 10-15 dəqiqə ərzində bişirirəm. Ətin suyu çəkiləndə ocaqdan götürürəm. Xəmirini hazırlamaq üçün çırpma qabına 2 stəkan yarım süd, 2 ədəd yumurta, 1 sivrim yemək qaşığı şəkər tozu və 1 sivrim çay qaşığı duz, 1 stəkan yarım qramla ölçdüyü də 180 qram ələnmiş un əlavə edirəm. Çırpıcı ilə və ya mikserlə yaxşı qarışdırıram, hətta blenderlə də qarışdıra bilərsiniz. Un topaqları tamamilə həll olmalı, belə bir duru hal almalıdır. Qapağını örtüb 5-6 dəqiqə dinləndirirəm. Dinlənmiş xəmirə əlavə olaraq 3 yemək qaşığı duru yağ tökürəm. Qaşıqla qarışdırıram. Duru yağı sonradan bilinçikə əlavə edəndə daha çox elastik olur. Yaxşı qızdırdığım bilinçik tavasına qarışıqdan 1 çömçə qədər tökürəm, hər tərəfinə yayıram. Qeyd edim ki, istifadə etdiyim tavanın diametri 26 cm-dir. Hər iki tərəfini çox az formada qızardıram. Bir bilinçiki bişirmək üçün sizə 3-4 dəqiqə vaxt kifayət edəcək. Gördüyünüz kimi çox elastik bir xəmirdir və əlimlə çox rahatlıqla çevirə bilirəm. Qətiyyən cırılma olmur. Hazırladığım bilinçikləri üst-üstə yığıram. Verdiyim reseptə əsasən 26 cm-lik tavada 11-12 ədəd bilinçik alınacaq. Daha kiçik, məsələn 24 cm-lik tavada hazırlasanız 16-17 ədəd bilinçik əldə edə bilərsiniz. Gördüyünüz kimi çox elastik, yumuşaq, nazik və cırılmayan bilinçiklər alındı. Bilinçiki düz bir səthə yerləşdirib soyumuş içlikdən bir yemək qaşığı yarım qədər arasına qoyuram. Sağ və sol tərəfini qatlayıb, üstdən başlayaraq düz bucaqlı formada bükürəm. Bükdüyünüz bilinçikin qalınlığını, ölçüsünü, içliyin miqdarını istəyinizə görə təyin edə bilərsiniz. Bir şey qeyd etmək istəyirəm, unu mayın içində gözlətdikcə həcmi bir qədər qatılaşır. Buna görə də bilinçik xəmiriniz bişirdiyiniz vaxt qatılaşa bilər. Bilinçikləri bişirdiyiniz vaxt xəmirin qatılaşdığını hiss etsəniz, üzərinə çox az istədiyiniz formanı əldə edənə qədər su əlavə edə bilərsiniz. Artıq mən hamısını hazırladım, standart ölçüdə eyni formada bükməyə çalışdım. Təkrar tavanı yaxşı qızdırıram, üzərinə çox az, yarım yemək qaşıq qədər kərə yağı və bir yemək qaşıq qədər duru yağ əlavə edirəm. Bilinçikləri tavaya yerləşdirib hər iki tərəfini gözəl formada qızardıram. Orta odda qızartmaq lazımdır, bu prosesdə çox uzun çəkməyəcək, tez bir zamanda bilinçiklərin hər iki tərəfi bişəcək. Qəlyanaltım servisə hazırdır, istər soyuq, istərsə də isti şəkildə süfrəyə verə bilərsiniz. Süfrəyə verməmişdən əvvəl üzərinə sumaq səpməyiniz məsləhətdir, çox gözəl ləzzətli dad verir bilinçiklərə. Bu sadə, amma bir o qədər də dadlı qəlyanaltını sizlərə də tövsiyə edirəm. Mütləq hazırlayın və nəticəni mənimlə rəylər bölməsində bölüşməyi unutmayın. İnşallah videom sizlər üçün faydalı olar. Bu qədər dəyərli izləyicilər, videonu bəyəndiyisəniz bəyan tuşuna basmağı, kanala dəstək üçün abunə olmağı unutmayın. Fikirlərinizi, suallarınızı rəylər bölməsində qeyd edə bilərsiniz. İzlədiyiniz üçün çox təşəkkür edirəm. İnşallah gələcək videolarımda təkrar görüşmək diləyi ilə. Sağ olun, Allaha əmanət olun.